Hər vaxtınız xeyir olsun, dəyərli komandam. Bu videonu sizlər üçün çəkirəm. İnanmayanlara sübut üçün göstərin ki, doğrudan da biz möcüzə qazancı olan möcüzə bir şirkətdəyik ki, bu şirkətdə möcüzənin həm şahidi, həm də sahibiyik və bu şirkət möcüzədir. Şirkətin adı Maneki Nikotop şirkətidir. Ukrayna vətəndaşı illərin professional networkçusu Sergey Kuşnov tərəfindən 2 ilə yaxındır ki, yaradılmışdır. Bütün dünyada mövcuddur. Şirkət Avropa standartlarına uyğun vergi ödəyicisidir, beynəlxalq şirkətdir. Bütün dünyada inkişafa gedir. İnternet olan hər bir ölkədən siz bura dəvət edə bilərsiniz. Şirkətin o qədər asan şərtləri var ki, burada həmin asan şərtlərə əməl edən hər kəs qazanacaqdır. Deməli, baxın, bu mənim şəxsi kabinetimdir. Mən bunu sizə əyani şəkildə göstərmək istəyirəm ki, baxın, bu mənim kabinetimdir. Öz şəklimlə. Zöhrə Mamedova. Baxın, aşağıda adım da yazılıbdır. Və baxın, burada bu mənim ofisimdir. Və burada mən indi öz qazancımı sizə göstərmək istəyirəm ki, artıq 10 səviyyənin səviyyə karyera deməkdir. Artıq 6-cı səviyyəsindəyəm. Yəni ki, 30 min dollara çox az bir zaman qalıb ki, qovuşaq biz birlikdə. Deməli, baxın, doğrudan da möcüzə bir şirkətdir ki, məni bura dəvət edən insana, liderimə mən öz dərin təşəkkürümü bildirirəm ki, mənə belə bir gözəl layihəni, şirkəti tanıtdırdı və mən burada öz bacarığımla, təbii ki, hər kəs burada işləməlidir, qoşulmaqla deyil, şirkətin şərtləri var, əməl edən hər kəs qazanır və mənə bu gözəl layihəni tanıtdığına görə hər zaman Allahıma şükür edirəm, liderimə təşəkkür edirəm ki, belə bir qazanc yeri var, qazanc şirkəti var ki, artıq biz orada möcüzə qazancın həm sahibi, həm də şahidi olacağıq dəfələrlə, dəfələrlə. Və baxın, artıq bu mənim kabinetimdir. Baxın, mənim balansım sıfırdır. Balansım sıfırlanıbdır. Amma toplanan cəm qazanc, baxın, burada bunu şirkət yerləşdirir reklam üçün ki, biz pulumuzu çıxarış etsək də ki, bizim cəm qazancımız burada görünür. 241 dollar. 100 dollarımız 170 manatdır. Hər biriniz bilirsiniz və bunu özünüz hesablayın. Neçə manat olduğunuzu özünüz hesablayın. Və mən bu pulu anında çıxarış etmişəm. Çünki elə bir şirkətdəyik ki, burada anında qazan, anında çıxar. Ən gözəli də odur ki, biz burada istədiyimiz an, gecənin bir yarısı belə öz pulumuzu Binance cüzdana çıxarış edib birbaşa kartımıza ötürə bilirik. Heç kimə ehtiyac duymadan, heç kimi bura gətirmədən belə 1 milyon dollarımız da olsa kabinetimizdə, biz onu Binance cüzdan vasitəsilə çıxara bilirik. Hər biriniz Binance-ı tanıyırsınız. Kripto borsasıdır. Və biz birbaşa Binance-a çıxarış edə bilirik. Ən mükəmməli də budur. Ən çox sevdiyim də budur ki, biz öz pulumuzu kimsəyə möhtac olmadan anında çıxardırıq. Və mən sizə strukturumu göstərim. Mən 5-ci səviyyəni qazanıb 6-cı səviyyəyə keçid etmişəm. Baxın, bu layihələrin hamısı bunların platformalardır, layihələrdir. Amma biz Gamebox-dan başlamışıq. 10 etapdan ibarətdir. Burada gördüyünüz kimi aşağıda da yazılıbdır. Və mən artıq Uroven 6, 6-cı səviyyədəyəm. Çox az bir müddət qaldı 30 min dolları qazanmağıma ki, bunu komandamla bərabər qazanacağam. Və baxın, biz bu platformalarda işləyə-işləyə şirkətin özü bizi ekskluziv platforması, onun ardınca avtoya, onun ardınca bu platformaların hər birində avtomatik bizim komandamız, qurulan komandamızla yeni struktur yaradıb bizi o platformalardan da qazandırır. Ki, mən bunu təlimlərdə göstərirəm. 6-cı səviyyədən başlayır, başqa platformalara keçir. Və mən Gamebox-a toxundum. İndi səviyyələrimi də sizə göstərim. Baxın, biz hər səviyyədə Ardımızda gələn 6 nəfərlik komandamız formalaşan kimi, görürsünüzmü? 6 nəfərimiz formalaşır və biz səviyyə atlayırıq. İkinci səviyyəyə atlayırıq. İndi isə ikinci səviyyəni göstərim. Eyni ilə baxın, ikinci səviyyədə də eyni proses davam edir. Baxın, səviyyə 2 və mən ardımda gələn komandamla bərabər 6 nəfərlik komandam aşağıdan məni təkrar etdikcə mən irəli gedirəm və hər kəs də eyni ilə mənim kimi. Üçüncü səviyyəni seçək. Eyni proses üçüncü səviyyədə də davam edir. Dördüncü səviyyədə də davam edir. Beşinci səviyyədə də davam edir ki, beşinci səviyyədən səviyyə qazancı başlayır ki, 100 dollardır bizim yanımıza nəfərimiz. Baxın, bu mənəm. Bir nəfərim, onun da ardına nəfər düşən kimin anında bum 100 dolları götürürük və mən 100 dolları qazanmışam. Gördüyünüz kimi 100 dollardan da daha çoxunu qazanmışam ki, mən burada referal qazancları ilə bərabər aşağıdan gələn klonlarım da qazanıb ki, artıq 241 dollar tam tamına çıxarış etmişəm və mən bunu 2 dollarla etmişəm. 1 dollarla, 2 manatla. Amma burada da könüllüdür. Biz artıq yuxarı səviyyələrdən də dəvət edirik. Çünki bu gün mən 5-ci səviyyədən qoşulsaydım ki, aha, buradan qoşuldum, mən artıq komandamla bərabər 10-cu səviyyənin 30 min dollarlarını götürmüşdüm. Amma mən yenə də 30 min dolları götürəcəyimə əminəm. Baxın, artıq mən 6-cı səviyyədəyəm və hələ ki ardım boşdur. Mənim 5-ci səviyyədə olan nəfərlərim də məni təkrar edib, hərəsi 6 nəfərlik komandasını formalaşdırıb mənim yanıma gələn kimin mən 6-cı səviyyədə 120 dollar səviyyə qazancını götürüb keçid edəcəyəm 7-ci səviyyə. Beləliklə, hər səviyyənin özünə uyğun qazancı var. Biz bunu yazmışıq, qazanc cədvəlində göstərmişik. İndi sizlər mənə deyin görüm, belə bir şirkət harda var? Varsa məni aparın ora. Vallahi tapamıram. Mən 10 ildir şəbəkə bizneslərindəyəm. Hər yeri araşdırmışam. Bu şirkət bir möcüzədir. Möcüzələr yaşadacaq bizə. Düşünün ki, biz bir ilə belə 10 səviyyəni tamamlasaq, 70 min manat qazanc əldə etmiş oluruq ki, bu möcüzədir. İldə bir ev almaq olar burada və hətta bir ilə milyoner olmaq olar burada. Bu qədər. Hər birinizə bu işi təklif edirəm. Təkid edirəm əslində 2 manatla, yəni 1 dollarla başlayan bu şirkətdə hər kəs olmalıdır. Bütün Azərbaycan olmalıdır. Hər bir Azərbaycanın evində bir Maneki Neko pul kəsən maşını mütləq olmalıdır. İnşallah.